Bu senin de artık. Ne tez? Yok. İl heç ol. Bala... Benim değil ama Allah mənə də nəsib eləsin inşallah. İnşallah. Da sən imkan verdin ki, nə yatdı, nə yuxu görəsən. Qismət, nə deyək, qismət. Heç, otur. Balaca, necəsən? Adın nədir? Adın nədir? Yaxşı. Yaxşısan. Adın nədir? Melis. Melis? Ay, Melis. Kimin qızısan? Mamanın qızısan. Belə şeytan qız kimin qızı ola bilər? Zahar əminin qızı olursan? Ay Allah, çox istəyirsən əmini. Efirə gəlmək üçün deyirsən bunu yoxsa? Ha? Bunu kim alıb? Baba bu sep, bu qolbağını. Mama. Mama, donu kim alıb? Mama. Ayaqqabını kim alıb? Mama. Qardaşın var? Bacın var? Bir efirə bax da, bir efirə bax, bir efirə bax, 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 bax belə. Nənəm var. Adı nədir nənənin? Nənə. Ha? Nənə. Nənədir, ha? Nənə sənə nə bişirir? Makaron. Makaron bişirir. Nənəyə de, yata, gecə yata bilmirsən. Deyin ki, nənə mənə yumurta qayğanaq bişir. Qayğanaq bilirsən necədir? Necə bişirilir qayğanaq? Belə yox. De görüm necə? Belə belə. Yağı tökürsən, sonra nə tökürsən? Duz. Sonra yumurtanı necə eləyirsən? Belə yumurtanı. Yox, yumurtanı çıx gelib sındırırsan, sonra qaşıqla necə eləyirsən, göstər əlinlə. Bunu gəlin maşınola, oy Allah. Qaz 21-ə. Qaz 21-ə ya da qaz 24-ə. Beləcə... Qababı düşmə. Biz də oturmuşuq bəy gəlir. Yuxarı yuxu. Düşmə. Keç o tərəfə qız. Biz də gedirik qaz 21-də. Ora bax, ora bax. Bu stolda qaz 21-də. Mən də sürürəm. O tərəfə bax, ora bax. Qız mənə baxma, açma. Gedirik biz də belə-belə. Qaz 21-də. Sən də hə. Oy sən ilan vursun, yalan çelə. Eləsənsə. Valla eləyəm, ay tövbə. Sən məni ki tanıyırsan. Zarafat eləyirəm. Valla. Anan ha. Nə yazığın adı belə çıxıb elə. Valla mən belə sakit. Bunda xoşu gəldi qaz 21-dən. Qaz 24, qovaq, qaz 24-də gedirlər, uşaqlar öz qaz 21-də. 21? 21-də də gedirlər, 24-də də gedirlər. Nədə? 31-də var idi, Əcəmi. Əcəmi, sən hansında gəldin? Gəldi, gəldi ni? Gəldi ni? Sən də götürdün, apardın da xanımı, harada? Hansı maşın idi səndə? Hə, reklam olacaq. Anan haradadır? Siz ayrı-ayrı yaşayırsınız yine? Yok, bir evde yaşayırız. Sadece ben salondan gelmiştim. O aradan, o evden gelir. O evde hazırlaşıp gelir ama biraz bilirsiniz, bağda yaşayırız diye biraz tıxac var. Yəqin ki, harada olsa çatar. O bizim batında eşittim oxumağa başlayıb. O biraz tamam başka janrda o ifa eləyir. Ben kulağı asmışam. Hə, o biraz başka aləmdir. Baba, qaz 21-dən şürək balaca kuklaları. O vaxtlar yadında doğrudan kuklalar. Yadında ağ gəlincilik, ağ gəlincilik deyirlər onlara, bəli.